Şəmkir rayon sakini Mustafayev Elşan Eldaroğlu oktyabrın 18-də Rusiyanın Amur vilayətinə dişi ağrıdığı üçün klinikalardan birinə gedir. Milliyetçi erməni olan həkim ona iynə vurur. O, həkimin iş otağını tərk edərkən klinikanın yaxınlığında yıxılaraq həyatını itirir. Meyitdən götürülmüş analizlər nəticəsində məlum olur ki, ona yüksək dozada zəhərli maddə vurulub. Hadisə ilə bağlı mərhumun əmisi Bəxtiyar Mustafayev kanal 13-ə danışıb. Erməni qadını onun dişinə bulum qoyub, ondan da rəhmətə gedir. Tüntü içində fəhlə kimi işləyirdi, çalışırdı, şirkətlə getmişdi. Onun da nə bir problem olmuyor ki, heç ağrım ağızadı. Birdən bir 3-4 gün ərzində dişinə bulum qoyandan sonra 4 gün, 4-cü mü 5-ci günündə rəhmət idi. Meyit haradan çıxıb, Moskvaya hələ gəlib çıxmayıbdı. Bugün üçün burada olmalıydı, hələ bir xəbər yoxdur. Yəni o diagnostikanda ekspertiza təsdiq edib ki, dişindən infeksiya verib rəhmətə gedib. Orada o qadını da tutublar. Məsələn, yəni ki, ehtimal ancaq o diagnostika qoyulub dişdən infeksiya. Deyilənə görə təsdiqlənir, dişindən erməni həkim də saxlanılır. Cinayət işi də qaldırılır.